açan yazılar, gəm kədər tək mənim taleyimə yazılar. Nə qədər istəsən, Tanrı mənə gəm göndər, bir bəla nədir ki, mənim üçün azılar. Kim bilir ömrümdə bir dəhə açan yazılar, gəm kədər tək mənim taleyimə yazılar. Nə qədər istəsən, Tanrı mənə dərd göndər, bir bəla nədir ki, mənim üçün az olar. Dünənim ümiddir, bugünüm kədər, səhərim tez açın, sabahım tez gəl. Sabahım tez gel, bu bela bu felaket, haşan benden gün düşer, sen duman çekilir, talime gün düşer. Bir ömür gözledim, gezdim seni hoşbeklik, ben daha kocaldım, saçlarıma den düşer, bu bela. Dünyanın görüm elimi yıksız ha. Demirci köpeği olmaya boş oldu çıktı git. Demirciğim, Hüsam'la ha? Ne? Ben sen değildi Hüsam'la ayrılırlar var ha? Ben sen değildi Hüsam'la ayrılırlar, cevap ver bana. Cevap ver bana. Elimi çek de. Yoksa cemaat bakın. Demişim, dememiş oğlum. El çek benden de. Ne çıktı gitti cehenneme göre. Ay camahat, can ayol.
gilə gedib. Nəsə həftə işi var, kömək eləyəcək. Nəsə danışdın? Deyək, sən inandıra bilmişdin. Çətin. Niyə? O şeytana papış dikir, sənə inanandı. Hə, nişanlın Səməd nə inir? Kül onun başına. Ondan mənə nişanlı olar. Elə demə. Atanın xətrinə deyir. İkisi də bir-birin tayıdır. Mən elə deməzdim. Səmədin atana çatmaq üçün hələ bir əsr var. Həstəfaniyə çatdıram. Sağdı, kömək eləyəm. Nazari, tamam iş gördüm. Hay cəmat, kömək eləyəm. Sözümə baxmır, mənim də qızım. Almaz anı. Almaz? Hə, nədir? Şey, bayaq, bax, rəfiqəsi ilə, padrugası ilə danışdı, sonra pırr eləyib üçün getdi. Yaxşı, bəs sən ona demədin ki, ay itin qızı, hara gedirsən? Yaxşı, yaxşı, hirslənmə. Çay gətirim, içirsən? Gətir. Biraz sakitləşərsən, bu saat. Necə eybi yoxdur, qoy gəlsin, ayaqlarını qıracaq onun. İtin balası. Kazım! O, Lotu Kazım sensen? Allah inanmaz, ben ne çareyim ki? Getir görün. Neyse az görün. Biraz problemlerimiz var. İnşallah üç günü halledeceğim. Hadi. Garab kardeşin hesabı bilir. Kardeşim ambarda. Ne ambarda? Tardı. Noktu. Yemsen çatırabilmirsen. Kulağa
Bas balaca. Diyesen yadından çıkıp içeride kimin hesabına koruzlanırdı. Anlamsın. Dirgik toyuklar bu başıma yumurtala. Kalk ayağa. Başa düştün. Yoksa başkacı mı başı sana? Arka. Konağımız başa düşün. Konağımız hem de susuyor. Yaxşı. Bəsdir. Toz ol. İki güne. Bu zehir varın pulcağı. Orada pencerenin kabağında olmalı. Ailesi ağır bir itkiyle üzleşir. Belə ki, Mart ayının 15-də ailənin yeganə oğlu Sadiqov, Sadiq Şahin oğlu dostları ilə görüşmək adıyla çıxıb və bir daha geri qayıtmayıb. Bu reklam da bezdirib də milləti. Nə ol, babala? Niyə deyinirsən? İşte deyinməyim, neyinim ay baba? Bütün dünya itirə itirə gedir. Biri orada oğlunu itirir. Mən də burada qızımı. Görməyə fikir deyilirsən. Ha, bala, ürəyini sıxma, tapılarlar. Sandığa qoyub ağzını bağlamayacaqsan ki. Onsuz da bir qız, bir oğlanındır. Ay, mama, mən nə hayda, sən nə hayda. Zərər çəkən vəziyyəti necədir? Ağır kəllə beyin travması. Sağ ayağının qut sümüyünün sınığı. Sol qolunun isə dirsəkdən aşağı sınığı. Hələ ki, huşsuz vəziyyətdədir. Yaxşı. Sürücü haradadır? Sürücü də oturub. Buyurun. Salam əleyküm. Salam. Müstəntik Dadaşov. Ben de yoldaş Müstəntik. Rəhmət olmasa sənədlərim. Sənədlər maşında götürə bilərəm. Buyur, zəhmət olmasa. Olur. Baktı, baktı, ayağım sana kim baktı ya? Ellerim var, ayağım
bu Səməd Çopayoğlu harada qaldı ye? Bir yerdə deyildiniz bəyəm. Ay mama, səhər bir yerdə idik də. Mən gəldim, o qaldı. Nə yaxşı, bir-birinizdən qopa bildiniz, hə? Yaxşı, yaxşı da, yaxşı. Bircə sən qalmışsın, bizə lağ eləməyən. Ay bala, bircə dəfə ömründə bağ bir çay ananın sözünə qulaq asmaq çətin olar sən ki. Dünya dağılmaz ki. Axı, almaz. O gicbəsərin tayı deyil axı. Ay mama, gəl də başladın. Yaxşı, sən mənə de görün, mənim qızımın tayı kimdir, hə? Səhərdən axşamayacaq, dəmir-dümürlə əlləşən o küçük. Niyə elə deyirsən, nə olub, nə olub Vüsalan? Gül kimi uşaqdır. Əlində sənədi, belə qabiliyyəti, qanacağı, boyu, buxunu. Əşi, yalansa onun boy buxununu yerə soxun. Səhərdən axşamayacaq gəyib, onun bunun dəmir-dümürlüyünə əlləşir. Ay mama, kişi gərək hər işin öhdəsindən gəlməyi bacarsın. Hədə? Sən onu gic-gicə Səmədin kimi? Ha, əlbəttə. De görüm, heç Musa ömründə Səməd ola bilər? Yox. Xalqa fırıldaq gəlməkdə kim sizin tayınız ola bilər? Ay oğul, niyə başa düşmürsən? O, sənin qızın onu istəmir. Ay balam, istəmir də. Yaşı qələt eləyir, başını daşa döyür. Ay mama, qulaq as. Mən kime istəsəm, ona öz qızımı verəcəm. Öyya, bu Səmədin işi gücü yox idi. Gül kimi bankda işləyirdi də. Mənə görə atdı bankı, niyə çıxdı? Mənə görə, almaza görə. Bu deyə sevginin gücü. Sizin bu sağınız heç bu işi bacara? İndi nə deyirsən? Xalqın uşağı işini gücünü atıb gəlib qoşulsun sizin o gülmə şəkər dəstərizə. Heç lazım deyil, lazım deyil. Qoy gedib onun bunun dəmir-dümürü ilə əlləşsin. Hələ görərsən, mən onun başına bir oyun getirəcəm ki, özünüz görərsiniz. Ədə sənin xalqın uşağında nə işin var? Sənin nə ixtiyarın var? Allahdan qorxmuş. Sakin, sakin, saxla, saxla, saxla. Dur, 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 get burdan. Avtomobil 50 arabası ilə yolu keçmək istəyən bir 50 vurur. Sürücü zərər çəkəni xəstəxanaya çatdırır. Hal-hazırda xəstənin vəziyyəti kafi göstərilir. Zərər çəkənin üzərində heç bir sənəd olmadığından şəxsiyyətini müəyyənləşdirmək mümkün olmuyor. Xahiş edirik bu şəxsi tanıyanlarda Nərgiz Klinikasının reanimasiya şöbəsindən müraciət etsinlər. Elə bircə bu qalmışdı. Nə olur? Nə olur, babalar? Kim ölüb? Ha? Mən. Qadalar, vallaram səni. Sən nə danışırsan? Belə sən istəmiyəm. Ay Allah, saxla görümə. Yığışdır bu qəzəni. Tez elə. Tez elə mənə toy kostyumu hazırla. Tez elə. Yaxşı, gözüm üstə. Həkim, xəstənin vəziyyəti necədir? Təəssüf ki, hələ komadadır. Bir həyatı təhlükəsi yoxdur. Güman edirəm, yox. Amma yenə də komadan sonra bilərik. Həkim, əlinizdən gələn əsir gəmin, xahiş edirəm. Yoxsa mən heç vaxt özümü bağışlaya bilmərəm. Müstəqi ilə görüşdünüz? Bəli, görüşdüm, hər şey qaydasındadır. Mənim heç bir məsuliyyətdən yayınmaq fikrim yoxdur. Lap yaxşı, hər şey yaxşı olacaq. İnşallah. Həkim, deyəsən xəstə olub. Hə. Xahiş edirəm ki, gözləyin. Nə qalb sənə? Səni buralarda tanımayan var ya? Hadi yaxşı dedim, sənə gic-gic gülmə də. Hadi görəm, bir şey var. Bu da bəxtini gətirir. Doğrudan, hanı? Oğulsan da, qulaq az. Yiyəsi buyurub düşməz. Yiyəsi Türkiyədədir, sabah yapıyorsun yiyəsi. Öpürəm sən. Halal deyirsən, öpürəm. Bir dənə yiyib içmək məndə. Yiyib içməyi indirəm, hə? Əlini cibinə sal, görək bir şey çıxır ya, yox. Hadi yapşı da, onsuz şey var. Əlbəttə var. Gəl görün bura. Buyur. Bu nədə? 10 bana. Eşki arabası yeri cipdir. Yala, bu bir sürü rastxodu var ya, benzin dökmək rastxodu var. Nə danışdın sən? Ekonomistisi, hə? Buraya.
Hadi bunu ne diyor? Tedbire sadı getirir be ya. Bu ne diyor? Onda 10 manat da gel. Ya da yakşı da dedim bir tane konağılım özün istediğin gel. Yakşı açalım bir görün bunu. Aa. Gel görün. Kudu, başını ver bana. Gel. Ama ehtiyatlı ol ha. Yesiz sesle kanımız gitti. Ya arkayın ol. Birinci defa değil ki. Niye bitmeye kalır ha öz yerine? Ya yakşı da dedim en bahalı yerde ya. 28'de. Şişit gülme. Yakşı, yakşı ol. Gedim daha gecdi, yoksa atam şübhələnər. Atam bizi girinci eləyirdi. Nəsə fikirləşmək lazım. Nəsə çıxış yolu tapmaq lazımdır. Nə çıxış yolu tapacaqsan? Heç nə eləmək lazım deyil, gözləmək lazımdır. Nə qədər gözləmək olar, Qozbeli qəbir düzəldir. Yaxşı. Yadından çıxartma ki, hər nə olur olsun o mənim atamdır. Yaxşı. Bağışla. Neyse ben gedim, geçtim. Sağ ol.
Sabah görüşürüz. Hadi ne olur. Hadi canım azizim. Bana 2 gün vakit verirler. Azim 2 gün ya. Bak 1 hafta demiştiler. Ben ne bileyim niye 2 gün? 2 gün sonra versen adama. Bu sen zibirlerin de. Ben sana o vaktan kalktım ki zibirler hapsi ki kura. Ben neyini yapardım bana? Ben elimden geleni iledim be. Eşilse beni. Sabah seher tezlerine verdiğim malın pulunu yığıp getirsen. Akşam da gelir yola. Bu ne gece çıkmışsın? Sabah gece nece kaydabilir yola? Sen başa düşürsen ne danışırsan? Şahin mellime ne cevap verirsin? Ben bilmirim. Şiit, sana bak. Beni sen çatırdın sana. Çatırdım! Sen de özünü de! Beni de, benim ailemi de uçurup aparırsın. Başa düşürsen sen bunu. Sen başa düşürsen ki sen bana kardeş olmadın. Sen benim başıma bela olmuşsun. Yine sabah akşam gelirim. Ben de evde verirsin, işitsen beni. Bana bak, bana bak. Ben artık bezmişim. Eşit, benim rol vermezsin. Zübirlere fırkatlar bağlasınlar. Başa düştün beni! Elçin! Elçin! Mehmet ve Mehmet'le görüşmek istedim. Rehmatçı'da olan. Seninle görüşeceği cazı yoktu. Ama siz kimle danışabilirsiniz? Kızı yenisi ki? Neyim olacak kızım? Oğlumdu. İyi yani. Salam doktor. Salam. Ben Semet'in atasıyım. Hansı Semet'i? Aklımın gözü asılacağım. Haa, demeli hastanın adı Semet'ti. Bəli doktor. Necədir Semet'in vəziyyəti? Vəziyyəti belədir ki, komadan tezə ayrıldı. Sağ ayağında bir de sol kolunda sınıqlar var. Hayat tehlikesi yoktu. Sınıqlar da biraz düzelir. Gipse koymuşum. Hekim, Allah oğlunuzu saklasın. Allah sizden razı olsun hekim. Çok sağ olun. Bu kimdi? Sürücü. Hiç lan. Hay Allah. Hay yoldaş. Öldüreceğim seni. Oğlum kutçumu kaburgalar. Hay yoldaş. Ya saçta olun. Bırak hastalığı hadi. Hastalar var. Bir de ki sizin övlağınız hala tam komadan ayrılmayayım. Bağışlayın doktor. Seninle söhbetim hala tutamıyorum. Doktor dediniz, tam ayrılmayayım. Bəli, komadan hala tam ayrılmayayım. Siz biraz sakinleştirmeseniz biz sizinle söhbet edilebilmeliyiz. Bir de sizin vaadiye ki ben sizi başa düşürüm. Ama yine temkinli, soğukkanlı olmak lazımdır. Arkayını danışabilirim doktor, buyurun deyin. Dediğim kimi, tam komadan ayrılmayayım. Hem de olabilir ki... Hem de ki ne doktor? Yaddaşı. Yaddaşı? Bəli. Necə? Mənim oğlumun yaddaşı? Ax, əcla, alça, gəl. Ürəyim partlama. Sən gəl neynəsin? Oturub belə sakitcə süfrədə çay içir. O da televizora baxırdı. Birdən necə qışqırdısa da ürəyim düşdü. Deyəsən televizorda deyirdi. Kimsə ölüb. Ölüb?
Kim? Ben ne bileyim Aybala. Hiç ne demedim. Toy kostümü giyinip kaçtı. Toy kostümünü? Hara kaçtı? Bir söz deyir be ya. Az ondan bir söz kopartmak mümkündü be ya. Özü bilmirsən. Siz ne cür desez, ben her bir şeye razıyım. Tek ki siz razı kalın. Birden oğlum yaddaşını itirsen, hiç kimi tanımasın. Onda necə olacak? Belki sen benim oğlumun kanını satın almak istiyorsan. Sen bana ne hesab edersen? Bu hadise de olur da, ben bunu kastetmemişim ki. Eğer bu hadiseye göre beni ceza seçmemi istiyorsan, ben ona da razıyım. Ben de iki körpü övlad atasıyım. Bir validen kimi sizi çok güzel başa düşürüm. Şimdi bu alın yazımda görünür, benim talimde böyle yazılmış. Bu hadise de olur da, yakin ki buna bir çıkış yolu olmalıdır da. Yakin ki. Sen de beni bağışla. Senin biraz kobud rəftar edin. Bir valideyn kimi yakin beni yaxşı başa düşürsün. Haa, elbette ki. Yaxşı, adınız necə oldu sizin? Surhay müəllim. Mənim de adım Nazimdir. Surhay müəllim. Deyirəm, xəstəxanadır. Yəqin ki, bura xərc lazım olacaq. Həkimlərə. Yəqin ki. Mən də evdən elə tələm-tələsi çıxdım ki, aybolar, heç Surhay üstümdə pul götürməmişəm. Surhay müəllim, aybolar, nə danışırsınız? Hamısı mənliyidir. Deyirəm, hələ niyə bunlara 5-600 bəs edəyərdim, hə? 5-600? Hə. Hələ salmısan məni? Məzələnsən mənə? Burun əti kəstirmirsən, yanına bir sıfır da artır, bəlkə bu həkimlərə bir tərmən razı sala bildim. 5000? 6000, tərpən. Deyən görə, sənətləri ver bura. Telefon nömrəvi deyinə bir dənə yazım. Surhay müəllim, sənətlər müstəntiqdə deyə, telefonu alın, vizitkam var, verə bilərəm sən, buyur. Harada işləyəcək? Restoranda administrator. Hə? Hə. Yenə bütün cimimizin pulu sizdədir də. Hər vaxt qulluğunuzda. Hə? Görürəm, yaxşı olan oxşuysan. Özü yaxşı aparsan, sözə baxan olsan. Müstəntiqlə də danışıb sənə işimi yoluna qoyaram. Allah sizdən razı olsun, Surhay müəllim. Ömrü boyu qulunuzam. Yaxşı, tərpən. Tez, get, götür, gəl. Ha, baş üstə. Uzağı bir saatı mən buradayım. Bir saat. Bəlkə kimsə bizi gizlincə çəkib, cənazə də göstərdi. Danışdı da. Az sizlik nə iş var? Bu sizlik məsələ deyil, burada nəsə başqa bir məsələ var. Nə bilirsən biz deyirik? Oktay'ı tanımır ha? Oğul mənimdir, tanıyıram da. Az, o qapıdan girən kimi küçük! Ya da ayt kızı! Demirdi. Onun karı en güzel dediği sözler bunlardı. Onu bildirsen. Görürsen başka ne görebilirdi televizyonda? Ve Semet? O burada değildi. Semet zaten yok idi. Tek gelmişti. Dedi, ben de soruştum. Dedi Semet, iyi ardasa kalın. Ne acaba ayrılıblar? Bugün ne olubsa dünyanın işleri ters gelir. Sen eşitmedin televizörde ne deyirlər? Az ne bileyim mi? Ay sənə qurban olum. Mən qoca adamam. Özü o da benim qulaqlarımı yaxşı tanıyırsan. Kim istəyəndə eşidirlər, evlərdə istəməyəndə heç eşidirlər. Amma canım, elə bir balacım. Elə nə tərsə əlini süfrəyə vurub qışqırdı. Sakin! Ürəyim düşdü yaxın altına. Durub qonuya tərəf qaçdım. Amma qulağım elə bir çaldı ki, deyəsən kimisə maşın vurub. Nə? Maşın vurub? Kimi? Kim ola bilər? Bir kimsə ölüb. Səməd də bugün bura gəlmir.
Oradaydı mende o bəxt. Səməd, özün necə hiss edirsən? Danışa bilirsən? Səməd sənin adındır. Çalış bir şey xatırla. Sənin atanın adı da Surxaydı. Surxay. Hə. Həkim, bəlkə atasını çağıraq. Çağır. Bəlkə bir şey xatırladı. Heç darıqma, hər şey yaxşı olacaq. Qolun ağrıyır. Narahat olma, qolun biraz sınıb dipsə qoymuşam. Çalış, çalış, biraz yatasın, yoxlayasın. Yaxşı? Sübhə müəllim, oğlunuzla görüşmək istəyirsiniz? Əlbəttə qızım, bu mümkün deyil. Amma bir şərtlə. Emosional hərəkətlər olmaz. O hələ tam ayılmayıb. Hələ heç öz adını da xatırlamır. Can, can balı, can. Surxay müəllim, xahiş edirəm. Bu cür hərəkətlər xəstənin yanında yol verilməzdir. Özünüzü ələ alın. Baxın, həm də həkim sizin görüşməyinizə ona görə razılıq verib ki, ola bilsin oğlunuz nəyəsə xatırlasın. Oldu qızım, oldu. Amma nə edim, özümdən bacara bilmirəm. Ata ürəkdir. Başa düşürəm siz, amma siz də məni başa düşün. Hazırsınızsa gedək. Olursun, başla, arpa. Arpa olsun. Allah Səməd, sənə nə oldu, ay oğlum? Surxay müəllim, Surxay müəllim. Başa düş, başa düş. Oğlum, sənə nə oldu, danış mənə, nə oldu, sənə, ay oğlum? Siz kimsiniz? Oğlum, mən tanım. Məni öz doğma atamı tanımadın oğlum. Səməd, bu nə gələr, Səməd? Səməd, bu sənin atandır da, Surxay. Nəsən oğlum? Hə? Biraz fikirlər, bəlkə xəyalına gəldi. Hə? Səsi danışır, sənə tanış gəlmir. Hə? Hə? Yox. Hə? Doğma, ay, doğma, mənim oğluma doğma, ay, niyə bir oğlum? Səməd, baş yerəm bu ayda görəcək. İcazı verin, olmaz, olmaz, gəl, gəl. Buyurun. Siz Murad Hekim xəstəxanamızın ən yaxşı həkimlərindən. Eləsə də yaxşı insandır. Əlindən gələn əsirgəməyəcək. Əlbəttə qızım. Buna heç şübhəm yoxdur. Surxay müəllim, narahatçılığa bir əsas yoxdur. Onun bu halı təbiidir. Siz arxaya gedə bilərsiniz. Narahat olmayın. Buyurun. İstəsəniz əlaqə yarada bilərik. Sağ olun. Təşəkkür edirəm. Siz də mənə bağışlayın. Biraz əvvəl o sürücü ilə verəm. Eybi yox. Başa düşürəm. Buyurun. Sağ olun. Sağ olun, doktor. Buyurun. Allah sizdən razı olsun. Harada qaldı, ya ata? Maraqdan ürəyim partladı. Ağzı nə maraq? İndi gəlib saçından tutub səni baba süpürgə kimi sürməyəcək. Yaxşısı budur, get, yat. Düz deyirsən. Sadiqovlar ailəsi aldı bir itki.
bitkiyle üzleşin. Belek Mart ayının 15'inde ailenin yegane oğlu Sadigov, Sadik Şahinoğlu dostlarıyla görüşmek adıyla çok ve bir Semet yeri gayet. Ne? Onu görenlerden nöbreleri alakası hayşanlar. Köməklik göstərən şəxs Sadiqin valideynlərinə tərəfindən layiqincə mükafatlandırılır. Səmədin atanası var be. Nə bilim, bunlardan baş açmaq olur ki? Az bəlkə oxşuyur. Ola bilməz oxşarıdır. Surxan, özümü tələm təhsil çatdırdım. Deyəsən, getmək istəyirdiniz, ha? Fikirləşdim, daha gəlməzsən. Hələ istəyirdim, gedim, evdən pul götürüm, gəl. Oh, yox, nə danışırsınız? Nədə gətirdi? Ha, bir iş kimi, aldım, say bilərsiniz. Əhsən. Yaxşı. Sən get bayırda gözlə. Mən də gedim həkimi razı salmağa çalışım. Yaxşı, mən gözləyirəm sizi.